очень активно на этом направлении. У нас и неоколониализм ile mübarizə Rusiyanın xarici siyasəti üçün aktual əhəmiyyət kəsb edir. Bu bizim prioritetlərimizdən biridir. Təkcə ona görə yox ki, bunlar tarixi reallıqlardır. Həm də ona görə ki, müstəmləkəçilik indi güclənir və müasir texnoloji səviyyədə neokolonializm şəklində möhkəmlənir. Bəzi ölkələr müxtəlif sahələrdə müasir imkanlardan istifadə edərək bu gündə müstəmləkəçilik siyasətini davam etdirir. Bununla mübarizə Rusiyanın xarici siyasəti və beynəlxalq addımları üçün vacib əhəmiyyət kəsb edir. Для российской внешней политики и её международных шагах.